Bunlar vlajni salfetka kimi istifadə olunub, oğlan tərəfindən bloka atılıb, oğlana 50 min dənə mənə bədəndən aşağı şəkil at deyilib, sonra da şantajla bu şəkillərimi başqa yerdə paylaşacağam deyilən oğlanlar tərəfindən bloka atılıb, evdə qardaşlarına, analarına söz deyə bilməyən qriyyətli qızlardılar. Ki gəlib burada məndən hirslərini çıxırlar aşağı. Bir dənə söz desələr, oğlan bunların abşaka buraxacaq, şəkillərini qoyacaq ortalıqda, yaxşılardan qıraq. Ona görə də gəliblər hirsləri məndən çıxartmağa. Ya da ərləri paraşotun içindən telefon tutanlar gəliblər üstümə. Qız, nə istəyirsiniz az? Məni gözləyirsiniz, gəlib tısımızı atmaq üçün, bacılar. Nə istəyirsiniz? Bir salam ver, necəsən Ləman? Mən dedim, yaxşıyam. Sən necəsən? Nə var, nə yox? Şviz küçüvüz. Ay Ləman, mənə bir kömək eləyə bilərsən? Niyə ay bacı? Filan oğlana şəkil göndərmişəm, məni şantaj eləyir. Oğlanı qəşəng çıxardım canlı yayıma. Biabır eləyir, şalvarım verim, əlinə göndərim. Sən nöş mənim tərəfimi tutmursan, sən nöş mənim suyuma, sən nöş mənim yaxşı tərəfimi oyandırmırsan, mənim pis tərəfimi oyandırırsan. Hadi bir dəqiqə birləşəcəm ondan.